Kanalımıza müraciət edən Yaşar Süleymanova qeyd edir ki, onun oğlu Allahverdi Mirzəyev Azərson şirkətinə bir neçə avtobus arendaya verir. Sonralar onun həyat yoldaşı bu pullardan istifadə edir. Daha sonralar ailə münaqişəsi pik həddə çatır və mərhum Allahverdi Mirzəyev başqa bir qadınla münasibət qurmağa və onunla birlikdə vətəndaş nigahı ilə yaşamağa başlayır. Bunu bilən mərhumun həyat yoldaşı onu evə çağırır. Yaşar Süleymanovun iddialarına görə qaynı və gəlini tərəfindən oğluna məxsus olan ov tüfəngi ilə boğaz hissəsindən sonuncuya atəş açılır və oğlu aldığı güllədən yerindəcə keçinir. Suraxanı rayon prokurorluğu isə yalnız gəlinin qardaşını həbs edir. Bununla razılaşmayan mərhumun anası kanalımız vasitəsilə şikayət edir. Ətraflı video reportajda. Süleymanova Yaşa Nəsif qızı. Mənim oğlumu, mən bu qaynımın evində idim. Məni rajdeniyə gəlmişdim. Mənim gəlinim telefonu götürüb zəng elədi mənə, tez evə gəl. Mən qaynım arvadına dedim ki, dedim ay xatirə, heç bu məni çağırmırdı. Necə gəlmə, bu nə tərdir? And olsun Allahımıza, məni çağırıb evə aparan kimi, məni evə aparan kimi mənə dedi ki, gedin yuxarıda evlərə baxın. İki dənə oğlumun Gürcistan məhləsində evi var idi. Tikdirmişdi birini qızına, birini bacısına. Getdim ora, mən də dedim nəyə gedim, bu saat 8-5 dəqiqə işləmişdi. Mən durdum getdim. Getdim ora, mən evə, məni nəvəm parçalanmış, məni apardı, orada evin yanında saldı. Dedi əmsinə, dedi əmi, mən papırız istəyirəm, hara gedim. Amma yolda zək gəldi. Zək gələndə anası zəng elədi ki, ilkin hardasan, surosun tez gəlib gəl. Bu da dedi 2 dəqiqəyə oradayam. Bu bizi orada qoydu, qayıtdı, gəldi. Bu qayıdıb gələndən sonra bir 20 dəqiqə keçdi, keçmədi, bilmədi. Mənim ürəyim silkələndi, ürəyimi sıxdım, dedim, ay Tofiq, ay Tofiq, oğul. Mən xəbər eşidəcəm. Nə xəbər varsa xəbər, qardaşım var da xəstədir rayonda. Ya qardaşım arvad öldü, gəlirsə mən xəbər eşidirəm bu axşam. Ay mama, heç nə olmaz, ay mama, heç nə olmaz. Tez telefonu götürdüm, zəng elədim. Telefonu götürdüm, zəng elədim, dedim, ay Hüseyn, hardasa? Cavab vermədi. Özünüz də bilirsiniz, telefon bir 10 dəfə, 11 dəfə zəng çalır, sonra sönür. Bu telefon 3 dəfə zəng elədim, telefona cavab vermədi. Dördüncü də mənə zəng dedi ki, nənə bu saat gəlirəm, yoldayım. Orada papırız olmadı, gəldim bu yandan aldım. Gəlib bu yandan alıb götürmək, məni götürdü, oğlumu da götürdü, götürdü, gəldi, evi də tikən oğlan idi. Gəldi yolun yanı, evimizin arxasında düşəndə, dedim, gəl də evə, maşın niyə yoldasın? Dedi, mənim dostum var, qoy gedim, onlarda bir istəkən çay içim gəl. Dedim, evdə çay yoxdur. Deyəndə dedi ki, yox. Nədir indi, bunlar elə qurğunu qurublar, elə planı çəkiblər ki, mən içəri girim, qapını atanda oğlumun meydini özüm görüm. Elə əl attım, rüskanı açdığım yerdə gördüm oğlum sərələnib belə, bax necə o şəkildə uzanıb. Gözlər açıb, qan aparıb. Qışqırdım, dedim, ay tərən, ay tərənə, tərənən qana dövsün, Allah verdin, həyat öldürür, sən xəbərin yoxdur. Hani elədi, yürüdü, çıxdı çölə, yürüb çıxan kimi çölə. Dəyəndə, mən yürüdüm, qışqırdım, həyatdə qışqırdım, dedim, ay cəmaat, ayaqlarınızın altında ölüm, özünüzü çatdırın mənə, mənim balamı həyatdə öldürüblər. Eşitməyiblər silaha. Deyir, bə silah eşitməm. Oğlum o qədrə qazanırdı, aclara, kömək, imkansızlara kömək eləyirdi. Deydi, niyə eləyirsəm? Ondan sonra oğlum gedirdi, maşınlar, avtobusları xərəb olanda, yolda avtobusu düzəldib, gələnə dənən gəlirdi, deydi, sən getirsən, gəlirsən, sən orada, burada gəlirsən, sən gəl, gəlsən, mən evdə döyürsəm. Oğlumu o cəhətində öldürdülər ki, mənim oğlum heç yerə getməsin. Mənim oğlum da avtobus, 10 dənə avtobus hamısı köhnənin ekarustlarıdır. Alt köhnə Sovetin devrinin zatlarıdır, ekarustları. Xərəb olurdu, yolda qalırdı, görürdün, gec gəlirdi, deyirsən, məni bağışlayın, sən filan yerdən gəlirsən. Bunun üstündə evə qırğın qiyamət salırdı, dava salırdı, gündə qırğın olurdu. Özlə elə cadı pilt eləyirdi ki, məni oğlumla düşmən eləmişdilər. Ana-bala bir-birimizi görməyə gözümüz yox idi. O qədr eləmişdi, elə məni sürümə qoymuşdu. Sonra mənim keçəl rajdennim oldu, 76 yaşım tamam oldu. 75 yaşım tamam oldu, 76-ya keçdim.
Bu mənim evimə qırğın saldı, qiyamət saldı ki, sən qonşu ilə belə hərəkətdəsən. Bu da deyir, mənim belə şey yoxdur, bu nədir, bu nə zadda, anası gil töküldü. O keçən ili qrupdan yığdılar bunu, qrupbaladılar, topladılar, topladılar. Atası gəldi, mənim həyətimdə dedi, öz oğlum qalınbay almışdı. 120 minə qalınbay almışdı. İndi o qalınbayı satıblar, özlərinə veriblər. İki dənə evi satıblar, özlərinə verib, özlərini qutarıblar. İndi ona görə atası şeylənir ki, mənim qızım tutulmadı, oğlum tutulmadı. Mən dəyəğimi dirəmişəm ki, oğul da tutulmalıdı. Arvada da tutulmalıdı oğlumun, qaynatası da tutulmalıdı. Evimizdə qorxumla yaşamadım. Dedi, səni öldürür, sən də oğlumu yaşamadın. Mən demək 40 gün oturdum balamın yasında, balamı ağladım, heç yerə çıxmadım. 40 gün onlar öz işlərini görüblər. Bax, indi o kağızlarda da hamısı onların tərəf. Müstəndiq ondan nə qədər pul alıbsa, mənim oğlum, mənim adıma da onlar özləri üçün yazdırıblar. Mən orada elə şeylər yazdırmamışam. Mənim nəvəm cəhənnəmə ölsün, qara yola ölsün. Güya mən nəticəmlə oynamışam. Gəlinin balinsədən gəlib, gəlinə köməklik eləmişəm. Nə bilim, mən elə şey olmuyum. Yalanla onun hamısını kağızlara yazdırıblar. Prokurorlarda ki, harada məhkəmələr var, məhkəmələr, ağır cinayətdə məhkəmə oldu. Yalanla bir dəfəsini mən dindirdi, danışdırdı, dedi ki, xanım, niyədir sənin şikayətin? Dedi, mənim şikayətim odur ki, mənim oğlumu oğlu öldürüb, arvadı öldürüb, qaynatası qaynı öldürüb, 4 nəfəri öldürüb. Üçüncü dəfədə mənə dedi ki, hə, bu istendək dala qayıtmalıdır. İstendək dala qayıtmalıdır, işi apardılar, pul verdilər, niyədilər, işi dayandırdılar. İstendək dala qayıtmadı, ondan sonra yalanla məhkəmə dedi ki, məhkəmənin adamı ölüb, məhkəmə olunmadı. Sonra dedilər, prokuror laprasiya olub. Üçüncü dəfədə də dedilər ki, məhkəmənin köməkçilərinin adamı xəstələnib. Nə oldu elə? Bunun hamısı bir ayın kayın içində xəstələndilər. Bunlar pul almışdılar, deyilə, mənim uşağımın içində dayandırdılar. Ondan sonra da işi dala qaytarmadılar. Təzdənlən həmin günü dedi ki, 5-də məhkəmə olunmalıydı. Məhkəməni 5 eləmədilər ki, vəkilin oğlu ölüb. Dedim, Allah eləsin ölsün, ölməyibsə də ölsün. 19-da da məhkəmələr ona qərar oxudular. Məhkəmələr, o heç kim, heç kim mənim işimlə maraqlanmayıb ki. Hamısını pulla batırdılar, mənim balamın qarnını pulla batırıblar. Mən də İlhaman Mehriban xanımızın üstünə getmişəm ki, mənim uşağımın qarnını pulla batırırlar. İndi mənim uşağıma 50 dənə söz yazıblar, 50 dənə söz düzəldiblər, güya qırın bilən aləm olub, nə bilim nə olub, nə olub. Heç elə şey yox idi mən, o oğlanı mən böyütmüşdüm. Eldizin verilişinə də çıxmışdım. Eldizin verilişində qayıtdı Şəfiqə, dedi ki, Şəfiqə xanım, mən dedi, Yaşa xanıma təşəkkür edirəm ki, Yaşa xanım belə bir oğlan böyüdü. Tərbiyəli, mərfətli, qanacaqlı, abırlı, hayəli bir oğlandı. Buna nətər buna söz deyə bilərlər? Bunun üstündə şikayətə getmişdim ki, mənim ondan sonra da apardılar konfertin içində, Eldizə pul verdilər, neynədilər bilmədim. Eldiz mənə dedi ki, sabahdan gəlmə günə. Biz özümüz lazım olanda çağırarıq. Mənim, bax, mənim yəhsizliyimlə mənim başıma bu oyunlar gəlir. Heç kimim yoxdur. Bir qız idi, bir oğlan. Özüm də Gədəbəydə və yəyəm yoxdur. Am qardaşım törəmələrdə onlar da kim kimə kömək eləyir ki? Uzun da olur. Bu ayın 19-u. Həbs olunan, saxlanılan şəxs kim olubdur? Oğlumun qaynı olub, o da yalanla. O öldürən döydü. O boynunun dalından vurub, mantrovka vardı həyətdə. Gəldim, mantrovkanı həyətdə gördüm. Mantrovka ilə vurub, yıxıb, ondan sonra arvad da boğazının altından güllələyib bunu. Atası, anası, hamısı da orada olub, bacısı. Ondan sonra, öldürəndən sonra dağılıblar ki, qoy bunu, qan aparsın, ölsün, anası gəlir. Oğlum güllə ilə vurulub, tüfəklə. Yalanla, oğlumun özünün balıza tüfəngi var idi. Quş gülləsi, gedirdi hərdən, o vazada gedirdi. O da metallı güllə idi. Divanın altında saxlayırdı, onu heç yerdə qoymurdu qalmağa. Amma qardaşı yalanla, o Elçin bəy, müstəndir, 70 santimetrəndə bir dənə tüfəngi gətirib, ona göstərib ki, gətirib həyətdə ekartun altına gizləmişdim. Həmin gecəsə mənim həyətimdə ekart olmuyub. Bircə dənə oğlumun, senepir deyirlər, nə deyirlər, o 22 nəfərdə uşaq başır, onu aparıb Nərmanovda adam boşaldanda, mənim gəlinim partalanmış, oradan zəng eləyib ki, məni oxarı yollayandan sonra
Sırasını gel hayata. Anan yıkılıp kızı kırılıp. O da gelip yolda ladarda düşüp. Ladarda da gelipler 40 mat derme gelip dermesini verip onu ladardan sildiripler. Çünkü bu adam çağırmıyor bunu. Ama gelin özü çağırır. Keşke öldüğün de verişinde dedi ki keşke ben çağırmıyordum gelmeydi öldürmüyordu onu. Öldürmüydüler onu. Düzelsin eleyim ama benim oğlum indi gelin mene der ev benimdi. Benim oğlum Parşiva takmetine ona kupça düzelttirip eve. 150 manat 150 min de gidip baştan pul götürüp indi der ev benimdi. Ama Parşiva takmetti. Onu bilmirem kime deyim hardan eleyim ki geçsinler o takmeti götürsünler görün. Benim adıma da benim takmetlerim elimde devam. Surakhan'ı elemirem ki Surakhan'ı hamsı onların dediğinden gelir. Onların dediğine durup oturur. Benim işime bakmırlar. Derim Akim müellimi çağırdı polisi. Dedim Akim müellim benim gidip paltarımı götürüp yün paltarı yün köynenin içindeydim. Terin içinde suyun içindeydim. Geldi kapını açmadı. Çıktılar yukarı ikinci mertebeye baktılar gördüler polisti ben gizlenmiştim. Açtılar kapını. Kapını atandan sonra gördü ben orada ya. Dedi onu koymuruk eve ki gelip bizi öldürecek. Ben adam öldüren ha. Benim özüm öldürürsünüz siz. Ben adam ben öz yerişim yeriye bilmirem. Benim indi bu saat 77 yaşımın içinde. Beni bu günlere koydular, bu günlere kalsın onları. Beni bu günlere koy, ben salıplar söylere. Polis elini koydu, 3 tane de polis gelmişti. Polis elini koydu cibine, diyandı. Demedi ki, hanım benimle gelip bu adam. Koy, girsin bu paltarını götürsün. Vermediler benim paltarımı. Çıktım gittim, söydüm ağzıma gelen dedim gittim. Sonra gayrim gidip onlara deyip utanmırız. Hedala çekmişsiniz, onun paltarını vermişsiniz. Tezden bu söyüp olar, bu yabır eleyenden sonra arvadına deyip ki gel aparım. Kaynım arvadı, benimle gelip iki tane, o da ben paltarımı az götürdü, götürdüm, iki tane paltar götürdüm. Yay paltarı götürmedim, kış paltarı götürmüş. İndi bana bu paltarı koğuşu verip ki al apar giyin yine. Benim elim paltar yoktu giymeye. Ben kalmışam ortalıklarda. Bir tane adam benim işime bakan yoktu. Neçe defa gitmişim, indi de gitmişim Mehriban Hanım'ın yanına. Özü dindirmedi, bir tane zaman oğlan idi, yaşlıraq adam idi. Ben kulağım eşitmir deyene, ben özüm girmedim, kızım girdi. Kızım dedi, kardeşim böyle öldürürler, anam böyle kapılardadır. Dedi, sizin mektubunuz gidi Ədilə Nazirliyinə, biri de gidi baş prokurla. Ədilə Nazirliyinə gedənin cevabı gelip ki, siz gidin, apresiya məhkəməsinə verin, biz buradan o mektubuna göndereceğiz. Ama baş prokurdan hələ bir xəbər yoxdur. Neçə dəfə də, bəlkə 6 dəfə mən baş prokurorun qapısına getmişəm. Ərzə vermişəm, bir cavab çıxmayıb. Ərzə vermişəm, bir cavab çıxmayıb. Mən bu qayda gəlmişəm, belə oturmuşam.